Hayatım, şehirlerim, vətənim. Gəldim bu dünyaya bir qış axşamı. Deyirlər o axşam göydən duman çəkildi. Ay doğdu, hər tərəfə nur elədi. Ulduzlar çox-çox yaxına gəldi. Zaman keçdi, ancaq üzüm gülmədi. 10 yaşında olarkən dünyadan köçdü atam. Çoxaldı dərdim, ağrım. Heç bilmədim mən kimi köməyimə çağırım. O vaxtlar çox düşündüm. Sordum özüm özümdən, bu çətin dünyaya gəldim nə üçün, nədən? İllər ötdü, yaşım artdı. Böyüdüm, günbəgün işim artdı. Çox şeyləri unutdum. İndi özüm atıyam, həm baba. Dolaşmışam yurdumu elbeyil, oba oba. Sinem söz məskənidir, unutmayın, onların hər biri qılıcdan kəsərlidir. Bu sözlərim heç bir zaman yenilməz, basılmaz vətənimin cəsur əskərləridir.